Reisi, hörmətli Vasif Cənnətov cənablarının salamlarını çatdırıram sizə. Çox sağ olsun. Rövşən müəllim dəvət olub. Rövşən müəllimi salamlayıram və elə Rövşən müəllimin ifasında ilk mahnı, yəni bu istəkdir Rövşən müəllim. Bu istəkdir. Qardaş mahnısı olsun. Çox sağ olun, çox təşəkkür edirəm. Gözlər aydın olsun. Fəxr edirik ki, belə gözəl balanın toyunda iştirak edirik. Mən də Gəncə Regional Mədəniyyət İdarəsinin rəisi Vasif müəllim adından bir daha təbrik edirəm. Və qardaş mahnısı ilə bütün qohumları, dostları rəqsə dəvət edirik. Mübarək olsun, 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 m
alqışlar gəlsin bu qəhrəman anamıza, gözəl anamıza. Ay ana, Allah xoşbaxt edəsin. Oğullu qızlı olsunlar, yarayanlardan olsunlar. Allah sizi var eləsin ki, mənə gözəl, iki oğlan böyüdürsə. Bir dənə təbrik deyərdiniz.